Kosmosla və yad planetlilərlə bağlı düşündükdə ilk ağla gələn uçan boşqablardır. Hətta bəzi insanlar yad planetlilər tərəfindən uçan boşqablarla qaçırıldıqlarını iddia edirlər. Artıq belə boşqablardan biz də məlumat ala biləcəyik. Belə ki, Massachusetts Texnologiya İnstitutu belə bir cihazın prototipinin hazırlandığını elan edib. New Atlas ayın uçan boşqab üçün mükəmməl yer olma səbəbini açıqlayıb. Belə ki, cihaz yalnız ayda istifadə ediləcək. Yerin təbii peykində qoruyucu atmosfer olmadığına görə, ay səthi birbaşa kosmik plazma və günəşin ultrabənövşəyi şüalarına məruz qalır. Uçan boşqab ayın bu unikal xüsusiyyətindən yararlana biləcək. Buna görə də hazırlanmış sistemlə göy cismi müsbət yüklənəcək. Hətta ay tozu deyilən yerdə cihaz 1 metr yüksəkliyə qalxa biləcək. Çünki cihazın yuxarı qalxmaq üçün səthə mənfi yüklü ionları yandıracağı nəzərdə tutulur. Bu vəziyyətdə adi duz eyni ionların lazımi miqdarını verə bildiyi üçün yanacaq kimi istifadə olunacaq. Bütün bunların çox qəribə səsləndiyini düşünürsünüzsə, deyim ki, artıq bu proses sınaqdan keçirilib və sübut edib ki, ayın səthində havaya qalxmaq üçün çox az enerji kifayət edir. Buna görə də sözü gedən kosmik cihazın yarğanlar olan ərazilərdə hərəkət etmək üçün təkərlərə ehtiyacı olmayacaq. Əvəzində, həmin ərazilərdə alçaqdan uçuş edəcək. Modul yalnız ayda işlədiyi üçün onun yerdən çatdırılmasını kosmik gəmi həyata keçirəcək. Space X.